Nəqliyyat Nazirliyi Bakı-Sumqayıt istiqamətində qanunsuz fəaliyyət göstərən sərnişin avtobuslarına qarşı reydlərə başlayıb. Nazirliyin mətbuat katibi Namiq Həsənov Azərtaca müsahibəsində bildirib ki, ümumiyyətlə şəhərlərarası sərnişin avtobusları avtovağzaldan avtovağzala hərəkət etməlidir. Buna baxmayaraq son günlər Sumqayıt avtovağzalından yola çıxan bəzi sərnişin avtobusları qanunsuz olaraq paytaxtda Şamaxınka adlanan əraziyə və 20 yanvar dairəsinə yığışırlar. Onlar ki gəlirlər bu Şamaxın kafirlərinə 20 yan var. Onlar qeyri-qanuni deyil və artıq 2 gündə onlara qarşı reyd başlayıb. Özü cənab nazirin şəxsi diqqətindədir. Onlar həm tıxac yaradır, həm qeyri-qanuni sərnişin daşıma ilə məşğuldur. Həm qiymətləri qaldırırlar. Nəsə də çox neqativ, bir dənə müsbət işi yoxdur onların. Ona görə də artıq bir neçə həftə o saxlanıb, həm Sumqayıt departamenti cəlb olunub buna 8 saylı regional, həm də bizim bu Bakıdakılar. Onlar birbaşa aparırlar cərimə meydançasına və cərimesini ödəyirlər, ondan sonra da fəaliyyətinə qadağa qoyur. Nazirliyin rəsmisi bildirib ki, hansı sahibkar texniki istismar müddəti başa çatmayan avtobuslardan istifadə edirsə, sərnişinləri Sumqayıtdan beynəlxalq avtovağzalına gətirirsə və bu işlə məşğul olmaq üçün lisenziya alıbsa, onların fəaliyyəti təmin ediləcək. Sevinç İskəndərova, Ceyhun Rüstəmov, Vüsal Vidadoğlu, Elmin Laçınov, Azərtac.